Abşeron rayon Məhəmmədi qəsəbəsində 2,2 sot torpaq sahəsində kubcalı, əşyalı, gir yaşa həyət evi satılır. Sənəd həm evin, həm torpağındır. İpoteka üçün də yararlıdır. Kommunal və kombi xətləri çəkilib, kanalizasiya sistemi də mərkəzidir. İstilik sistemi də kombidir. Dörd bir tərəfinə keçid mümkündür. Həyətə girişdə belə bir bağlı çardağı da var. Ağac və güllər də əkilib. Tam təmirli gir yaşa həyət evi. Eyvanı, dəhliz hissəsi, dəhlizdən də otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Sağda mətbəx, mətbəx mebeli də quraşdırılıb. Bütün əşyaları ilə birlikdə satılır. Hamam və sanitar qovşağı, aksesuarlar da quraşdırılıb. Sağda bir otaq, ikinci yataq otağı və qonaq otağı. Evin qiyməti 108 min manat, sənəd Kubcadır, yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Kubcalı və əşyalı satılır. Real alıcıya da endirim olunacaqdır. Əlaqə nömrəmiz səhifədə qeyd olunub.